mənə canım aşkım. Bu gecə yenidən Rapper NATO haqqında artıq dəfələrlə verilişimizdə söz açmışıq. Musiqinin fərqli və müasir janı ilə məşğul olan bu gənc dəfələrlə müxtəlif müsabiqə və festivallarda Gürcüstan Azərbaycanlılarının adını yüksəltmişdir. NATO haqqında son süjetlərimizin birində rapperin özü bir neçə mahnı üzərində işlədiyini söyləmişdi. O vədinə əməl etdi və yenə də öz eksklüziv xəbərlərini məhz bizə söylədi. Artıq mən 4 mahnı yazmışam, amma düzdür. Baxan insanlar deyə bilərlər ki, bəs nəyə görə bu boyda zamanda 4 mahnı? Yəni ki, inandırım ki, R&B çox çətin bir növdür və sponsorsuz bunları eləmək Tembole Marneo'da çox çətindir. Biz onu elədik, şükür Allaha. Deməli, R&B 4 mahnı, R&B yazmışam. 4-ü də duetdir. Qızlarladır. İkisi gürcü iləndir, ikisi Azərbaycanlı ilə. Yeni yazdırdığı mahnıların demək olar ki, hamısı duetdir. NATO-ya xas olan xüsusiyyətlərdən birinə o bu dəfə də əməl etmiş və gürcü qızlarla duet yazdırmışdır. Ancaq bu dəfə Azərbaycan gürcü dilli duet deyil, sırf Azərbaycan dilindədir yazılan duet. Sadəcə olaraq gürcü olan Keti mahnını Azərbaycan dilində ifa edir. İstəyirəm ki, Keti haqqında danışam. Keti Marniol'da yaşayan bir qızdır. Deməli, millətçə gürcüdür və inanın ki, Azərbaycanca və rusca o qızın sıfırda danışa bilmir və onun üçün mən Azərbaycanca sözlər yazdım, R&B, Dön Geri adlanır mahnı, Sevgi aiddədir. Yəni, o qız oxudu o mahnını. İnanın ki, Azərbaycanda 4 il və yaxud 8-9 ildir, bəlkə Manana Azərbaycandadır, Manana Azərbaycanca ifa edir, bəlkə bir akıntı var, bu qızın akıntısız oxudu bu insanı. Yəni ki, konkret necə Azərbaycan qızları var onun üçün oxudu. Keti Marneoli'də yaşayır. Artıq bir neçə ildir ki, musiqi ilə məşğuldur. Bu yaxınlarda Marneoli'də keçirilən musiqi müsabiqəsində iştirak etmişdir. NATO ilə onun tanışlığı da elə məhz bu müsabiqədə baş vermişdir. Mən Azərbaycan dilini bilmirəm və NATO mənə təklif edəndə birazcık qorxdum belə. Lakin mahnımız elə ilk yazılışında yaxşı alındı. Dueti gənclər çox yaxşı qarşıladılar və buna çox sevindim. Əgər NATO tərəfindən gələcəkdə duet yazmaq təklifi olsa, məmnuniyyətlə razılaşaram. NATO ilə Keti'nin yazdığı duet az bir müddətdə Marneoli gəncləri arasında populyarlaşdı. Artıq disklərə köçürülüb satılır belə. Gənclərin əksəriyyəti evdə, işdə, avtomobildə onun mahnılarını dinləyirlər. Gecə qaranlığı xatırlatır səni mənə canım aşkım. Bu gecə yenidən ha otaqda qalmışam, yanmışam canım aşkım. Öz zövqümə cavab versəm, öz zövqümün üstündə cavab versəm, əzələm həm səsinə, həm sənətinə, həm də özünə hürmətim olduğuna görə elə NATO-ya qulaq asmağa çox üstünlük verir. Ola bilsin, öz gözümüzün qabağında böyüdüyünə görə də bir balaca özünün mənliyinə də, insanlığına da hürmətimiz olduğuna görə də ondan da irəli gələ bilər. Həm də ki, xoşum gəlir qulaq asım. Müəllif hüquqlarının qorunması bir çox inkişaf etmiş ölkələrdə belə problemdir. Gürcüstandan, xüsusilə Marneoli'dən bu məsələ haqqında danışmaq biraz gülməli olardı yəqin. NATO-da satılan disklərdən bir qəpik gəlir əldə etmədiyini söylədi. Bu mahnı olan kimi bunu götürdü, uşaqlar telefonlara skeçət edərlər. Yəni ki, həmişə dəbdə olan bir şeydir. Və var da piratlar burada hansı gözlərə skeçət edirlər və götürüb disk şəklində, yəni ni litsenziyonunu götürüb. Yəni ki, litsenziya almamış, assortiyə salıb satırlar. Və mənə dediklərinə, mən biri yaxın olan idi, dedi ki, bu assortiyə satılır sənin albumu mahnınaca görə. Yəni ki, Marniol'da 100%-in 98%-da telefon varsa, 96%-sında bu mahnı var. Yəni ki, onun üçün də bu mahnı tutturulur. Nə isə, ümid edirik ki, Gürcüstanda da nə vaxtsa müəllif hüquqları qorunacaq və NATO-da öz sidilərindən gəlir əldə edə biləcəkdir.